Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Bu gün sizə qanuni iki otaqlı, ucuz qiymətə satışa çıxarılmış bir mənzil çəkib təqdim edirəm. Başlayaq dəhlizdən. Bax, bu bizim dəhlizdir. Mənzilimizin giriş qapısıdır. Bax, burada qonaq otağı. Ümumi sahəsi 50 kvadratdır. Qanuni iki otaqlı mənzildir. Mənzilimiz təmirli, kombi sistemlə çəkilib. Yerləşmə yeri Xırdalan şəhərində Akparkdan aşağı Heydər Əliyev prospektində yola yaxın. Bax, burada bizdə dəhliz. Metal hissələr hamısı istipoldan ibarətdir. Evimizin yataq otağıdır. Qaz, su, işıq problemsizdir. Bina yaşayışlı binadır. 3 mərtəbəli yeni tikilmiş binanın ikinci mərtəbəsində mətbəx mebeli var. Hazır gördüyünüz kimi. Bu da eyvanıdır. Bir daha xatırladıram. Xırdalan şəhərində Heydər Əliyev prospektində Akparkdan aşağı yola yaxın. Bu da ki hamamla ayaq yolsudur. Qanuni iki otaqlı mənzil, qiymət 69 min manat. Kim alsa Allah xeyir versin.